lale yarpağıyam, lale ləçəyiyəm. Bir acı külək saldı torpağımdan uzağa məni. İlk bahar yelləri nə zaman görək, qaytarar bir daha o bağa məni. Oradakı bülbüllər nəğmə bəstələr, oradakı kədəri sevinç üstələr, oradakı şeirimə yeni ruh gələr, ürəyim şadlanar, isinər qanım. Səni istəyirəm, Azərbaycanım. Səni istəyirəm, Azərbaycanım. Ana körpəsi tək mən ətəyindən tutaraq bir addım atmaq istərəm. Bu ağır yataqdan dura bilməsəm, mən sənin qoynunda yatmaq istərəm. Səni istəyirəm, Azərbaycanım. Səni istəyirəm, Azərbaycanım.